Mən Şəhid Abdullayev Həsən Aydınoğlunun atasıyam. Mənim oğlum 2013-cü ildən Gəncə daxili qoşunlarda xüsusi təyinatlı kimi xidmət edirdi. Onun bir çəkilişi var, gedirlər Kəlbəcərə, dumanlı havadır, xüsusi təyinatlılar. Burada deyir, gör nə qədər yaxınlaşmışıq. Yəni dumanlı atdan görsədir Kəlbəcəri. 2 yaş yarımında gəlmişdi, Umrov dağın anasının qucağında açmışdı. Amma Murov dağında da şəhid oldu. Həmişə Murov deyirdi. Mən də dedim ki, Murov sənə qurban olun. Oğlum səndə can veribdi. Torpağını sulamağa damarından qan veribdi. Mən oğlumun qanın o vətənə, o torpağa qurban elədim. Vətənə qurban demişdim, vətənə bir oğul verdim. Mən bir igid, bir qəhrəman, bir şəkər oğul verdim. Vətənə bir oğul verdim. Bugün vətən torpaqları azaddır. Şəhid Həsən Abdullayevin bacısıyam. Daxili qoşunda işləyirdi, sonradan kəşfiyyat bölümünə keçmişdi. Təlimlərdə bir çox təlimdə iştirak eləyib. Daha sonra elə bil bizə deməmişdi, amma əvvəldən qatılmışdı müharibənin başlanğıcına. Kəlbəcər uğrunda döyüşdə medalı var. Vətən uğrunda medalları ilə təltif olunmuşdu. Oktyabr ayının ikisində şəhid olmuşdu. Rayonlarımızın işğaldan azad olunması sevinç olurdu. Bizim üçün böyük sevinc idi, amma 4 gün idi, 5 gün idi müharibə başlamışdı. Qardaşımın şəhid xəbəri gəldi. 40 günü necə deyim, Şuşanın azad olunmasını eşitdi. Müharibə başa çatdı qələbəmizlə. Bu bizim üçün böyük sevinc oldu ki, onun yəni 40 günü biz o şad xəbəri aldıq. İsmaili rayon məşğulluq idarəsi yəni təklif elədi hansısa bir məşğulluqla biz məşğul olmaq üçün. Biz arıçılığı seçdik, bizə 20 ədəd arı ailəsi verildi. Gördüyünüz bu yerdə də saxlayırıq. Yəni buna görə məşğulluq idarəsinin üst təşəkkürümüzü bildirdik, o cümlədən prezidentimizə. Gələcəkdə Kəlbəcər rayonunda yaşamağı əlbəttə ki, çox istəyirik.